Yenə də yuxular ərşə çəkilib, yenə də laylana ehtiyacım var. Qarşıma dünyanın varı tökülüb tək sənayana ehtiyacım var. Doğma nəfəsinə, şirin sözünə, o aydan günəşdən nurlu üzünə, dünyanın ən gözəl iki gözünə tək sənayana ehtiyacım var. Çəmənəm, çayram, sənə bağlıyam. Bilirsən əzəldən qəlbi dağlayam, nə olar sən qoyma bir də ağlayam, tək sənə ayana ehtiyacım var. Dastanlar yazılmış ana adına.